Heç zaman dilimə gətirə bilməzdim ki, atasızlar sırasına girəcəm, həm də anasızlar. Çünki atam mənə həm ata, həm də ana olub. Şəxsən mənim üçün belə olub. Məktəbdən evə gələndə artıq atamın bişirdiyi yeməklərin qoxusu bloka liftdə yayılırdı. O çox dadlı toyuq bulyonu hazırlayırdı. Atam bizi tərk edib. O elə bir yerdədir ki, qayıda bilmir. Başqa ifadəni dilimə gətirmirəm. Onunla ruh həkizim kimi daxilimdə danışıram. Atamı içimdə yaşadıram. Xoşbəxt dedim, indi də xoşbəxtəm. Bu sözləri mərhum Şöhrət Ordenli, xalq artisti Rafail Dadaşovun müğənni qızı Səidə Dadaşova ATV kanalında yayımlanan Ən Yaxşı Saxşam şousunda qonaq olarkən deyib. Sənətçi ətrafında artistlik edən şəxsləri dəfn etdiyini bildirib. Atam gedəndən sonra bəzi insanları dəfn etdim. Belə lazımdır, çünki göstərişi sevmirəm və publikaya oynaya bilmirəm. Artistlik edə bilmirəm, etsəm də mənə yaraşmaz. Yanımda artistlik edənlər mənim üçün rəhmətə getdilər. Nə yaxşı ki, atamın xarakterində olan xüsusiyyətlər mənim daxilimdədir. Verilişin aparıcısı Mətanət Əliverdiyeva, Rafail müəllimin üzündə hər zaman kədər var idi. O kədər nədən qaynaqlanırdı sualına, Səidə Dadaşova belə cavab verib. Atam şəxsi həyatında bir kişi kimi xoşbəxt deyildi. Ona hər zaman diqqət ayırmışam. Məni aslan parçam adlandırırdı. O çox sadiq insan idi. Hər zaman mənə nələrisə vəsiyyət edirdi. Deyirdi ki, susmağı bacar. O qədər açıq sözlüsən ki, səni çox zaman yanlış anlayırlar. Mən olmayandan sonra çox məsələlər baş qaldıra bilər. Amma rahatam ki, sənin həyat yoldaşın arxanda ayağın var. O qoymayacaq ki, səni kimsə əssin.